Bacım hoş gördük. Müşfiqin deyirsən anası da Müşfiq Əhmədlinin. Bəli, axşamınız xeyir Qurban bəy. Hamınızı salamlayıram. Ərəstun bəyi də salamlayıram. Bütün bu efirdə olanları salamlayıram. Bilirsən, bu Ruslan danışanda mənim özümdən sonra bir qanım coşdu. Nəyə görə? Bu haqqı dəyən oğlanları niyə hədələyirlər? Nəyə görə hədələyirlər? Bax, mənim evladımın burnunu qırıblar. İndi əməliyyatda bu vəziyyətə salıbma xəstə veriblər. Nəyə görə hikmət tutulmur? Nəyə görə xanlar tutulmur? Nəyə görə ondan sonra Şəfaət İmranov tutulmur? Hikmət Həsənov, mən gedib evladımı korpusu axtaranda 50 dənə saldatı mənim üstümə töküb sürt deyəndə bu oğul əl çəkəcək ondan. Əl çəkməyəcək ondan. Elə bilsən mənim uşağım bərahəti qazanıb. Sağ olsunlar. Allah hamının canı sağ eləsin. Kimin bu işdə əli var, Allah onun ömrünü uzun eləsin. Nəyə görə mənim evladımı xəst eləyib mənə veriblər? Bu işgəncəni niyə verirdilər? Mən vətənə oğul vermişdim. Geçsin torpaq qorusun. Deməmişdim ki, hikmət alçaq mənim oğlumu bu vəziyyətə sala. Niyə salsınlar mənim oğlumu bu vəziyyətə? Yarımcan eləyib veriblər mənə. Amının balaları ölsün. Niyə eləyirdilər mənim balalarım? Mən bu evladımı niyə bu günə salıblar? Nəyə görə salmışdı? Nə qarmışdı? Hangi vətəni satmışdı? Hı? Mən kükürüyürəm evladıma baxıb. 27 yaşında oğlu vermişdim. 27 yaşını geri qaytarsınlar onlar mənim evladımın. Nəyə görə mənim evladımı bu günə qoyublar? Bunlar niyə tutulmur? Nəyə görə tutulmur? Bu vətən xainləri niyə tutulmur? Azərbaycan hərbçisini bu günə qoyublar. Niyə qoyurdular mənim evladım bu günə? Mən hikmətə evlad verməmişdim ki, apara başına bu oyunu gətirə. Nəyə görə mən heç kəsdən də qorxmuram. Mənim evladımı bu günə qoyanın Allah balalarını qırsın. Heç yeni qara gəlsin. Bax, belə deyirəm. Amin. Bəs məni bu cür oğlanları bu günə salıblar. Nədən qorxmalıyam mən? Deyin görün, buydu mənim oğlu böyüdür. Vətənə qurban vermişdim. Buna görə eləydi. Qoyundur erməni eləydi mənim oğlumu. Niyə Azərbaycanın gerrar eləyirdi Şəfaət İmranov? Hədəliymiş ki, anayın sisteminə iğnə vurub öldürəcəydim. Öldürəydim də lan, ay alçaq gəlin mən öldürəydim. Öldürəydiniz. Öldürmədiniz ha. Bizi diri-diri öldürdünüz siz. Vətən xainları. Vətənə xidmət eləməmsiniz. Vətənin keşiyində duran oğlanların başına bu oyun gətirmişsiniz. Hangi anamına dözər? Hı? Hangi anamına dözər? Bax, buna hangi ana dözər? Niyə mən uşağımı günahsız bugünə qoyublar? Hı? Qanım coşur mənim. Qanım coşur mənim. Mən evladıma baxa bilmirəm. Tüpürüm belə həyata mən. Belə həyatda yaşayıram mən. Nəyə yaşayıram mən? Hı? Oğlu böyütdüm, verdim hikmətə, Şəfaətə, xanlar vəliyevə bu günə salmağa. Hı? Nəyə görə? Hikmət Həsənovdur. Başı üzülməlidir. Bunları dar ağacından açıb bütün cəmatın gözünün qabağında eylanma verilməlidir. Gizlətməməli deyirlər bunlar bunu. Bəs mən evladıma baxış yanıram. Xəstə eləyib, yarımcan eləyib veriblər mənə. Niyə verirdilər? Niyə verirdilər mənim oğlumu bu günə salırdılar? Zakir Həsənov cavab verməlidir bu işə. Buyurdu onun başına, başında duran. Niyə eləyirdilər bunu? Bax, mən bunlara sual verirəm buradan. Desinlər sənin oğlun nə hadisə eləmişdi ki, mən bu uşaqlar tutulanda dedim ki, əgər mənim oğlumun səhvi varsa, Azərbaycan xalqının qabağında elan vurun, açın, dərzi soyun. Amma bu səfər xanlar Vəliyevin, Şəfaət İmranovun, ondan sonra Hikmət Həsənovun, Teymur Məmmədovun bir belə qanlara əl buluyub bunlar. Niyə bunların biri tutulmur? Mənim ürəyimə su səpilmir. Mənim ürəyim yanır. Çırt-çırt yanır mənim ürəyim. Mən evladıma baxa bilmirəm. Niyə eləyirdilər mənim bu evladım yarımcan eləyib? Mənim əlimə vermişdilər. Verdilər. A, bunların evladları, evləri tarman olsun. Qaçır qaparsın bunları. Niyə eləyirlər? Və Allah niyə bunlar arada görmür? Hı? Bunlar arada niyə görmür bu evladları niyə bu günə saldılar?
Neye göre saldırır? Ben sual veririm. Benim evladımı niye göre saldırır? Vatanın keşiğinde durmuştu ona göre. Dayıları korumuştu. Dayılarına güllə atmışdı. Şərəfsizlər, alçaqlar. Nə qədər qeyrətsizliymişsiniz siz. Nə qədər, görün Azərbaycan hərbiçilər nə günə qoymuşmuşsunuz siz. Nə bu vəziyyətdə salmışsınız bu. Gör hələ çoxları çıxıb efirdən demir ki, ay aman, ay haray, mənim evladım bu gündədir. Biz hara dərdinizi söyləyək, kimə dərdinizi söyləyin. Niyə mənim evladımı? Bak baba, bunun işi yok, gücü yok. Buna ayırsın, yarım can elif verirler bana. Ben ne kadar gidip yerine tükürüp oğul saklayacağım. Onun evladını saklayacağım. Niye yarım can elirdiler? Koyaklar gidip içtiğim beni saklayacağız ha? Saklayaydı da. Niye elirdiler bunu? Ay şereflerin, lagetlerin itirenler. Kuldan öterine. Evlatların, ailelerin satanlar. Alçaklar, siz benim yüreğime bir böyle yaranmışsınız, ortasından da bir nöqtəni koymuşsunuz. Elə misiniz benim yüreğim, səbbim alınır, səbbim Xanlar Vəliyev tutulanda, Şafayət tutulanda, ondan sonra İkimət tutulanda, ondan sonra Ülvi Əhmədov tutulanda, o müstəntiqin adı nədir? O tutulanda, nə qədər müstəntiqlər var e? Hamısı tutulmalıdır. Bu elde kanı olan oğlanları öldürüblər. Sərvər Yüzayev tutulmalıdır. Benim uşağın başına dövmüş ki, sən Ağdam rayonuna koymayacak. Onlar tutulmalıydı hamısı. Hamısı tutulmaz. Ne kadar kanlar tökülüb, oğlanlar ölü ve analar boynub şükür kalıb. Bak onların hamısı tutulmalıdır. Sabırlı olun. Hamısı. İnşallah Allah hamısı. Darıxmayın. Bəs ürəyimə, Qurban bəy, mənim ürəyimə yara vurublar. Mənim uşağımı diri-diri ölü səbədəsini veriblər mənim əlimə. Heç kəsin xəbəri yoxdur, mən anam nələr çəkirəm həyatda. Mən evladımın üzünə baxmıram. Əsəb sistemlərin körüyüblər. Ondan sonra burnun qırıblar, çin çəkiblər. Bu nağar müştü onu eləyirdilər. Bax, bunlara sual verirəm. Bunlar nağar müştü ki. 100 dənə pəsərət görür, bu. Yalana güngür hasaret yazıblar. Niye yazırdılar bundan güngür hasaret? Komya düşür, çin çekmeler, barmağın kırıplar, burnun. Deyin de ameliyattadır. Yarımcan, yarımcan, yarımcan. Hamsı yarımcandır. Yarımcandır bu insan. Bir dakika bacım. Siz Müşfiqin muazirasında bundan sonra ne kadar xat çekirsinizsə, hamısının qəfiyine kadar yazın. Sizin hüququunuz var ki, hədif verib məhkəməyə. Onun muazirəsi üçün çəkilən xərcləri alasız, zərər çəkmiş kimi. Oldu mu? Müşfiqin muazirəsi üçün pul lazım, boş da olsa alırsınız, muazirəsi elətdirirsiniz, ama onları sənətlərini saxlayırsınız, verirsiniz məhkəməyə. Hər dəfə olduysa bu sizə ödəməlidirlər. Bu qanun tələbidir. Narahat olmayın. Biraz səbirli olun. Bugün efirimizin vaxtı yekunlaşır. Mən sizə ayırım. Əgər vacib sözünüz yoxdursa, sabahda qoşularsınız. Oldu mu bacım? Çox sağ ol, çox sağ ol. Sağ olun, sağ olun mənim bacım. Adamların ürəyi doldu, ana ürəyidir. Neyləsin? Dostlar, deməli, İlham Əliyevə adamlar niyə səs vermirlər? Əvvəla bilərsiniz ki, 5400 bir dərədə təzəliyə görək neçə oldu. Baxın, fikir verin, səs vermənin nəticələrində biləcəksiniz ki, söhbə nədən gedir. 5400 nəfər səs vermədə iştirak edib. 5400 nəfər. Onun 17% ilə Məlif deyir, 79% deyir Əras Noruşlu. Əras Noruşlu yəqin ki, ya sabaha bilməmdir, bir sürgünə, ya bugün axşama özü yetəcək Bakıya, müraciət eləyəcək ora, artıq bəyan eləyibdir mövqeyini. Və hamı belə bir sual hamı narahat edir ki, nəyə görə İlham Əliyevə bu qədər nifrət var ölkədə? Səbəbin, bu ananın dilindən işləcəksiniz. Dözürəm, dözürəm. Cavan uşaq buna dözə bilməz. Əgər vəziyyət yaxşı olar, arvad kokunada olar, şəbərddə. Bişirər, qoyar, yer, içər, yatar. Mən nə arvadam? 38 yaşda çöllərdəyim xalqın kişiləri ilə indiyəcə. Mən arvadam. Günü bunu əlbir eləmişəm. 8 manat. Bugün təkcə bunu... 8 manat əlbir eləmişəm. Dərmanlarım qalıb cibimdə, ne ala bilmərəm.
öz ürək dərmanı, ürəyim ağrıyır, ürək dərmanı ala bilmədim. Bəs niyə bu halınızla bazara gəlirsiniz? Neyim? İki dəmiş alıb durmadadır. Çatıra bilmirəm. Peş alıram, borca vermişəm. Uşaqların turmadadır, borca vermişəm. İşləsiniz? Abugünü xalq nifrət edir. Bu da Azərbaycan, bu dinləmədi evin bizə verdi Azərbaycan, bu da ona görə bugün canlı efirdə, baxın, 3550 adam səs verdi YouTube'da, onun 9% iləməli və səs verir, 89% Ərəs Nuruşluya. Sən qutuda nətə çıxarsın, ey kenguru, ne olacaq o? Bu deyək, xalqın növqeyi budur. Ərəs Nuruşlu Azərbaycan xalqı prezident istəyir. Və buradan müraciət edirəm. Ərəs Nuruşlu Bakıya gələn kimi. Azərbaycan mahalləsinin üzvləri, biz ünvanı deyəcəyik, hamı tökülür onun qərargahını düzəldirik. Qarışqa kimi işləmək lazım, bizim başqa yolumuz yoxdur. Hamı hazır olsun dostlar, hamı. Ulu öndərimizin heykəlini uzaldım burada. Ulu öndərimizin muzeyini uzaldım. Ən nə muzeyin, nə heykəl? Məsələ budur. Xalqın dostlar nifriyyət aşıb daşır. Efir vaxtımız bitir. Sabah davam edəcək. İnşallah sabah saat 20:00-da görüşmək ümidi ilə. Sağlıqla qalın.